Nyu York muzeyində Delaware rəssamın hazırladığı çiyin çantasını incəliyirik. Təxminən 1840-1860-cı illərdə Kansas və ya Oklahoma-da hazırlandığı düşünülür. Delaware əyaləti əvvəlcə şərq sahillərində yaşayan xalqdan ibarət idi. Onların ərazisi yuxarıda Hudson çayı, aşağıda Delaware çayı boyunca uzanırdı. New Jersey buradakı əsas torpaqlardan sayılırdı. Delaware xalqı Şimali Amerikada Avropalılarla ilk əlaqə yaratmış Yerli Amerika qruplarından biri idi, lakin bu çanta əsrlər sonra hazırlanmışdı. Bu xalq 17-ci əsrin əvvəllərində şərq sahillərinə sıxışdırılaraq sürgün edilər. Amerika inqilabı dövründə onlar Qərbi Pensilvaniyada, Ohio çayı vadisində yaşayırdılar. Nəticədə Kansasda rezervasiyalarını təmin edən bir müqavilə imzalanmışdı. Bəziləri isə Oklahomada yaşayırdılar. Delaware müstəmləkə termini olaraq istifadə edilirdi. Müstəmləkəçilərin əraziyə gəlməsi ilə qubernator kolonizasiyanı Lenapey birləşdirdi. Biz çeyn çantası kimi adlandırılan bir çanta növü görürük ki, bu bir çox xalq tərəfindən hazırlanmışdır. Bu çanta Anishinaabe, Ojibwa, Potawatomi və həmçinin Delaware, Miami, Shawnee xalqları arasında geniş yayılmışdı. 18-ci əsrin əvvəllərində yayğın şəkildə istifadə edilirdi. Əvvəllər bu çantalar kirpi dikanları istifadə olunmaqla maral dərisi üzərində hazırlanırdı. Bu quruluş eyni idi. Onlar parçadan hazırlanırdılar. Çantanın arxasındakı qayış və bəzən çantanın içi kolenkor adlanan İngiltərə və ya Hindistandan gələn pambuq parça ilə örtülürdü. Bu 18-ci əsrdə get-gedə artan geniş ticarətin göstəricisi idi. Çanta qat-qat tikilirdi. -qat Muncuq işi parçanın üzərində istifadə edilirdi. Arxasında isə dekorativ element olaraq kolenkordan istifadə olunurdu. Bu çantanın məşhurluğu heç də təəccüblü deyil, çünki möhtəşəm görünür. Kaşımızda duran çanta göz oxşayan muncuqlarla işlənmişdir. Muncuq işləmələri əsasən ön hissədə gözə çarpar. Motivlər olduqca təbii görünürlər, sözün əsl mənasında həndəsə tətbiq edilib. Eyni zamanda üst və aşağı dünyaları təsvir edən estetiklikdən əlavə bizim bilmədiyimiz bir çox nümsür də bura təks olunub. Element həqiqətən bu konfiqurasiyalar nəzərə alınmaqla düşünülür. Mənfi və ya müsbət fərq etmədən hər bir ünsür üzərində düşünülməklə hazırlanmışdır. Bu çantaların bu gün qalereyada gördüyümüz kimi nümayiş etdirilmədiyini də unutmamalıyıq. Onlar insanlar tərəfindən istifadə olunurdu və hərəkət zamanı müəyyən səslər çıxarırdı. Qotazların ucunda yerləşən konusvari dəmirlərdən insan hərəkət etdikcə səslər ucalırdı. Onlar işığı da fərqli şəkildə əks etdirirdilər. Çantalar qadınlar tərəfindən hazırlansa da, kişilər tərəfindən istifadəsi də nəzərdə tutulmuşdu. Amerikadakı əksər sənət əsərləri kimi bu da qadınlar tərəfindən hazırlanmışdır.